Novruzun 2 çərşənbəsini geridə qoymuşuq. Çoxu bayram hazırlığını artıq başlayıb. Xonçaya qoyulacaq ərzaqları, bayram qabağı qiymətlər baha olar deyib indidən alanlar da var. Sıradakı süyətdə metro çıxışlarının qarşısında təşkil olunan yarmarkalardakı qiymətlərlə maraqlanmışıq. Görünən odur ki, yarmarkalardakı qiymət həm alıcıların, həm də satıcıların ürəyicidir. Mart ayından etibarən bayramla bağlı metroların çıxışlarında yarmarkalar təşkil edilib. Burdan Novruz bayramının atributlarını özündə əks etdirən müxtəlif növ suvenirlərə və digər məhsullara rast gəlmək mümkündür. Müxtəlif ölçülü Novruz qonçaları, rəngarəng şamlar və alaqan -al səmənilər. Bunlar daha çox yarmarkanın balaca alçıların ürənc idi. Satıcılar digər müştəriləri də alış-verişə cəlb etməyin yolunu tapmışdılar. Gəlin endirimli keyfiyyətli mallardan alın süfrələrinizi doldurun. Nərimanov rayonundakı Novruz yarmarkasında alıcılara gəlgəl -gəl deyən isə təhciz satıcılar deyil. Satışa çıxarılan məhsullar da görünüşü və çeşidinə görə müştəriləri özünə cəlb edir. Novruz xansası yığmaq üçün gəlmişdim burdan səbət, sonra onun suvenirları almağa qiymətlər çox münasib idi. Digər mağazalarda, iri ticarət mərkəzlərində 5 manata, 10 manata olan məhsullar burada 2 manata, 3 manata. Qiymətlərdə endirim var, yaxşıdır. Bazara nisbətən qiymətlər münasibdir. Yəni hər kəsin cibinə uyğundur. Alıcılar kimi elə satıcılar da məmnun idi dediklərinə görə yarmarkaların metro çıxışlarında olması onların da bazarını artırıb. Yəni alan da, satan da razı. Özümüz fermerik. Yəni istəyirik ki, öz malımızı özümüz satsaq. Xeyr, özümüzə qalsın. Hamısı Qəbələ, Oğuz, Şəki, Zaqatala, Qaxmaz mallarıdır. Yəni tam insanların ayağına qədər gəldik bu yarmarkanı açıb ki, yan Novruz bayramı qabağı, bayram qabağı heç kəsə həziyyət çəkib bazarlara üz tutmasın. Yarmarkada əsasən Novruz süfrəsini bəzəyən çərəzlər, səməni və meyvə satılır. Qiymətlərə gəlincə qoz ləpəsi 18 manat, kişmiş növündən aslı olaraq 12-15 manat, ərik qurusu 10-20, iidə badam və fındıq isə 6 manata təklif olunur. Üstəlik burada satılan meyvə və quru meyvələr hamısı fermerlərin öz məhsullarıdır. Xatırladaq ki, yarmarkalar bu ayın sonuna qədər davam edəcək. Aysu İbrahimova, Rüfət Əliyev, Aysən Ələkbərova, İTV xəbər.